İnternet asıllığı yeniyetmələrin davranışına və inkişafına təsir göstərir. Araşdırma London Universitet Kollecinin tədqiqatçıları tərəfindən aparılıb. PLOS Psixi Sağlamlıq jurnalında dərc edilən sübutlar 2013-2023-cü illər arasında internet asıllığı diaqnozu olan 10-19 yaşlı 237 gəncin iştirak etdiyi 12 məqaləni nəzarətdən keçirib. Tədqiqatçılar həm istirahət edərkən, həm də hər hansısa tapşırığı yerinə yetirərkən internet asıllığı olan iştirakçıların beyin bölgə bir-biri ilə necə qarşılıqlı əlaqədə olduğunu yoxlamaq üçün funksional maqnit rezonans görüntüləmədən istifadə edib. Müşahidə edilən dəyişikliklərin yeniyetmələrdə asıllıq yaradan davranış məmeyinlərə, eləcə də intellektual qabiliyyət, fiziki koordinasiya, psixi sağlamlıq və inkişafla bağlı davranış dəyişikliklərinə səbəb olduğu müəyyən edilib. Tədqiqatın aparıcı müəllifinin sözlərinə görə araşdırma nəticələri göstərir ki, bu yeniyetmələrin həyatına təsir edə biləcək potensial olaraq mənfi davranış və inkişaf dəyişikliklərinə səbəb olur. Məsələn, onlar münasibətləri və sosial fəaliyyətləri davam etdirməkdə çətinlik çəkə, yalan danışmaqdan, nizamsız qidalanmadan və yuxusuzluqdan əziyyət çəkə bilər.